Bu günləri sushi yeyirik. Bəh, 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 bəh. Buna bax. Elə burada da var Burada iki dənə dostlar. də pişmiş set var. Wasabi. Bir dənə Mən buna- wasabi. Wasabini göstər izləyicilərə. Burada wasabimiz də var. Diş şey kimi görsən, diş macunu kimi yala. Ola bu bu nə nə idi? Uy, do beynimə işlədi. Onsuz yanmışam. Wasabi həqiqətən başqa bir şeydir də. Onsuz yanmışam, bu yesəm 2 x yana bilərəm. Amma çox gözəl görünür də yəni ki. Görsən. Burada da var dostlar. Oy. Göstərək. Üçümüz də götür. Başlayaq Və Yusif müəllim. hamısını dad testi. Gəl Heç buradan birindən başlayaq. yeməmişəm mən. Gəl böyükdən başlayaq. Wasabiyə bıraq ye, ye Yusif. Wasabi bıraq ye, getdi ye. Bəli. Çılğınlarımız buradadır dostlar. Yanmışam. Toxunma. Sən XXL köynəyi geyinmişəm mən. Bax. Oo! Oo! Yaxşı, yaxşı, yaxşı. Allah tamam, çox tamam, ağrıtdı. Tamam. Dostlar, bilirsən nə olur küləyi? Küləyində su yığılıb, yerləyəndə belə lırt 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 eləyir. Qaş bu nədən Düzəldi. tuturlar? Su gedir bu tərəfə, bu tərəfə. Bu nədən tuturlar? Su patlayır. Yox, elə yox. Bax, mən sizə öyrədim də mən neçə il Çində olmuşam, baxın. Mənə demişdin. Bax, bu barmaq uzu, bax bu barmaq uzu. Keçirdim buna. Bax belə. Bu barmaq uzu isə bu ura keçirdiksə. O doğru mu? Başım bura, ənənəvi Azərbaycanlıyıq. Qaş, Bax, mən belə kulturnuyam da biraz, gəl. Da gəl bunu götürək. Ala dayanın bir dəqiqə. Hansından başlayırıq şey? O bu Çinlilər, Gəl bundan başlayırıq. ala Çinlilər necə yeyir bunu? Bu somonludur. Deyəm bir dənə. Mən bunu sırf Azərbaycanda çox xoşdurlar bunlar. Oldu orada axı. Gəldi. O götürməyimə baxın. Canavar. Gözəllik. Bəli. Buna biraz da nəyə qatırıq? Buna. Bu da bir dənə. Sizi mən eləyəcəm dad testi. Ola, mən tək əllə açdım ya bunu. Hə. Bəli. Baxın. Mən yedim işə. Baxın. Salırıq bunun içinə belə. Koladır. Koladır bu. Coca-Cola. Kola da bu. Görməmişik də. Yeyin, yeyin. Mən puanımı verəcəm. Bəyəndim mən. Bəyəndiyimi deyim, puanımı sonra verəcəm. Çox əladır. Çox qəşəng dadı var. Mən prosta yeyən deyiləm, amma çox dadlı da. Mən də yeyən amma çox dadlıdır. Çox Çox dadlı Baxa. yeyəcəm, eləyəcəm. Puanla. Mən Birini- 9 birini də verirəm. yeyirəm, birini də 9 yeyirəm. verirəm mən. Ay çox dadlıdır. Mən çox şey belə aslında şeyi yaxşı yerdən yeyirəm. Götürməyə baxın sən. Söz deyim sənə. Bax bundan toyuq izi gəlir. Bu pişmiş toyuqdur sənin. Ya buna keçəyin də daha. Mən puanlayıram. Mən buna somonluya 10 üzərindən 9 verirəm ata. Hüseyn. Mən də 9 verirəm. 10 xal verirəm mən. 9 10. Ata mən seçə bilərəm. Bu getdi. Bunu yeyək. Hə balacadır hə. O da balıqlıdır. Krevetka yala bu. Krevetkan dalıdır. Mən belə niyə götürdüm ki? Haydi mən krevetka yeyəmirəm. Baxın, oho, nə gözəllikdir bu. Buna bax, nə mən gör mınlar elədi be. Gör dadlıdır. Sən bəyənsən bilirəm ki, mən də salırsan bunu bəyənsən. belə. Mən buna salanda çox gözəllik olur, baxın. 250 puan. Oy! Oo! Oldu ki neymiş bu nedir? Mən bu gündən sosisçiyəm. Aa, ağzı. Çox gözəldir. Çox əladır. Xahiş edirəm amma, xahiş edirəm. Çox gözəldir. Xahiş edirəm, xahiş edirəm. Dostlar, like-lərinizi də atın. Və nə qədər abunəm var? 35 min abonəm var. 40 min olar bu videoya gələnə kimi. Polnu. Dostlar, bu video gələnə 40 min eləyirsiniz. Yəqin ki 40 mindir, eləyin 40 min. Dostlar, bu arada mənə də çoxlu abunə olmağı unutmayın. 230 minəm. Çatır ey dostlar, çatır. Çox az qaldı. Mənə dostlar təcili abunə lazımdır, yoxsa kollaborasiya eləyə bilmirəm. Videolara çıxa bilmirəm. Gəlin bunu buna batırıb yeyəm bir dənə, yeyəm. A, bu qırmızı da çox meydi hissi gəlir. Dostlar, bir dənə bığın çox qəribədir yəni ki. Wasabi, wasabi, gəlin bura. Ya, yeməyəcəm mən. Wasabi, Yeməyəcəm mən. wasabi, Yeməyəcəm. wasabi, Yeməyəcəm. wasabi. Bir dənə. Wasabi atma ağzıma, gözəllik. Ha, de. Ya, gözəllik yaradaq. Wasabi qoyacağam Onsuz belə. otda indi sırada. Onsuz sıra ondadır da. Mənə qoyma, mənə qoyma. Mən bunu götürdüm cəhətə. Ona qoyma. Qorxursan wasabidən? Puanlam, o bir dənə puanlayıram. Mən buna 10 verirəm. Yəni bax içində Buna 10 üzərindən 11 puan verirəm. Mən də 15, 16. 10. Çox gözəldir, həqiqətən. Çox dadlı idi bu. Çox qəşəng idi. Çox. Superdir bax. Getdik Bu wasabi. getsin bax. Keçdi üçüncüyə. Qızardılmış toyuq var içində. Baxın, xallı mallıdır, baxın. Xallı mallıdır. Biraz şeydir. Qurudur. Özdə. Biraz qurudur. Bu çox daha dadlıdır. Çox dadlıdır. Allah. Mən bundan ki dördüncü yeyirəm. Bu dördüncüdür ki. Nə oldu? Ay wasabi idi axı. Wasabi idi. Ha. Su belinə zadına vur. Wasabi çox pis şeydir. Bunu at bunun üstündən. Tam özü o qədər wasabi kim qoyur? İynə bax bu bağla. Bütün izləyicilərə, Hüseynin, mənim izləyicilərim, Dostlar, mənim izləyicilərim də Yusifə abunə olsun. Ilə məni takip edin Instagramda. Çünki maraqlı orada içəriklə İçərilər bağlı gələcək. bir günümüzü idarə edəcəksiniz dostlar. Takip edin. Və Olacam mən. mən buna wasabi ilə beynimi qarışdırdım. İndi də ona görə. 9.9 verirəm. Çox dadlı idi bu. 10 verirəm mən buna. Bir dənə verirəm. çıxıram ki, wasabi biraz qarışdırdım. O deyil, 8 verirəm. Bu 10-dur. Yəni bu başqa bu şeydir. 10-dur. Bir dənə 10 buna vermək olar. Bundan mən 4 Balaca. dənə yemişəm. Çox tatlıdır. Çox. Burada torta oxşayan var. Dostlar, torta nə oxşayır. elə? Baxın, tortdur bax elə bir ki, baxın. Yüz ordur. Özü burada iki cürdür, iki cürdür, iki cürdür, iki cürdür. iki cürdür, iki cürdür. Dostlar, deməli gəlin bundan başlayaq. Bu burgerə oxşayır. E. Gəl burgerdən başlayaq, burgerdən. Ya mən də batırım çıxardım. Batıb çıxarma da belə gözəlliyi ilə bax. Mən Çinliyəm bax. Aha, oturdum bunu. Mən hipmanam, şey. Bu nə deməkdir? Hipman. Hipman şey yeyir, nəysə nə qədər. O nədir? O bu nə dadlı şeydir. O nə? O, bu nəsə qatıblar, elə biliblər ki, mən video çəkirəm. Olsun ən qəşəng suşi budur. Suşi budur. Çox Allaha dadlıdır o, amma yenə də bu krevetkalı bes. Bir dənə söz deyəcəm hə. Bu yadımdan çıxdı hardan aldığımı. Məndə yerləşir çox gözəl bir şeydir. O, mən bundan sonra sushi yeyəcəm. Hər gün, hər axşam yoğurda sushi Mən yeyəcəm. bundan yeyərəm. Allah haqq yeyərəm bundan. 10 verirəm. 10 verirəm. Ateş düzəldiblər. Buna 10 verirəm mən. 10 verirəm. İkincidir ki 10 verirəm mən. Mən də bu buna 10. 20 zat. Bunu götür. Mən bu bəyənməyəcəm. İndən deyirəm uşaqlar. Mən bunu bəyənməyəcəm. Görək. Yorumlarda yazın hansı hansıdır. Mən qarışdırmışam şey. Buna batırırsınız bir dənə gözəllik. Mən bu bəyənmədim. Dedim də mən mayonezi Bir də sevmirəm. batırırsan. Baxaq. Bəyənmədim. O birisi daha yaxşıdır. Bu da zordur. bu çox dadlı idi. Bu çox dadlı. İşdə isə bu da qəşəngdir. Bu da Yox. zordur amma bu daha zordur. Heç sos. zad. Üstündəki sos çox daha Məncə 9.5 vermək olar buna. 7 verirəm mən. Bəyənmədim. O burgerdir. abi. Sushi dürüm. Sushi dürüm dostlar, baxın. Bu promo belə dişləyəcək ya ata. Yox, yox, belə Belə bölünür. la. Bölünmür, bölünmür, ya dişləyirsən. Bıçaqla belə. Ata dişləyirsən onu ata. Axı bölünür məsələn, belə bölünür deyə gəlir. Ola bölünürmüş ki. Hə, o götür. Bir dənə də ver. Prosta bağlanıb da ora biraz. Doğru. Aha, götürdüm. Baxın. O, içində də içində qəribə şey var. Deyən baxaq. Bu bildiğin balıqdır ya. Baxaq. Aa, xərçəng var ya bunun içində. Allah haqqı. Çox dadlıdır. Aa, xərçəngi deyir, bunlar xərçəng. Allah haqqı. Bu necə daddır? Və Çox əladır. Şey, bundan sonra keçdiyində sushiyə də, hə? Allah Mən sushi. var ha, bundan alaram. Hər gün yeyərəm. Burada sushi qalmayacaq. Bundan çox Videodan sushi sonra hamı yeyəcək. Bir dənə biz video çəkmişdik. İlk sushi videomuz mənim kanalım. Sushiləri yeyəməmişdik. Qalmışdı aparıb vermişdik Çox fərqli başqasına. düzəltməmişdilər. Vallahi yo, fərq Bu çox bəyənməmişəm. dadlıdır. Mən bundan birini də yeyim də. Yolun düşdükcə oradan hayatım mən yeyib ala bilərəm. Çox dadlıdır dostlar, həqiqətən də. də. Və axırda da ən sevdiyimiz sushi Doğru. seçəcəyik. Allah zor deyil bu dadı. Amma Zeynep abi nə? Bu kimi yeri? Aa, bu mənim qorxulu rüyamdır da. Ana motor yağı hissi gəlir. Sabun, sabun. Bir dənə bax sushini buna görə sevmirəm dostlar. Bax buna görə sevmirəm. Bir dənə açdım bütün hər yer Hə, sabun. wasabi ilə bir tər eləmək olar amma ona görə o açdınsa sabun iyi gəlir. Amma sushin özü çox dadlı. çox dadlı idi. Həqiqətən də maraqlı idi. İndi isə ən sevdiyimiz sushi seçirik ata. Seçin, siz seçin. Ən sevdiyimiz sushi bizə hansıdır? Budur. Məndə də odur. Bu dənə bir sıra var. İkinci də o seçmək olardı. Siz də yorumlarda yazarsınız, Çox maraqlıdır və belə videoların davamı üçün ata like atsınlar. Bizim mənim izləyicilərim nə qədər varsa Yusifə like atsın, Hüseynin də izləyiciləri. Yorumlarda yazın ki, mən Orxanı izləyirəm, Yusifi izləyirəm, Hüseyni izləyirəm. Yazın yorumlarda. Hamınız 4 kanalımızın 4-ünə də abunə olun. Yusif Rəhimov, Hüseyn Pənəliyev, Orxan Games və Yusif Pənəliyev. dostlar. Hamısı bir-birinə. Bəli, özünüzdən müğayət olun. Sizləri sevirik. Yaxşı ki varsınız. Öpürük. Sağ olun. Sağ olun. 100 min aboneye az kalmış. Abone olun.